Azərbaycanın sədrliyi ilə Qoşulmama hərəkatı COVID-19 peyvəndinə çıxışın təmin olunmasına dair sənəd qəbul edib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, Qoşulmama hərəkətinin üzv ölkələri beynəlxalq gündəmin ən vacib məsələlərindən olan COVID-19 peyvəndinə dövlətlərin bərabər və ədalətli çıxışının təmin olunulması məsələsinə, həmçinin inkişaf etməkdə olan dövlətlər arasında mövcud olan qeyri-bərabərliyə diqqət yönəldib. Büro üzvləri COVID-19 əleyhinə peyvəndlərin yüksək gəlirli və az gəlirli ölkələr arasında paylaşılmasında qeyri-bərabərliyin olmasından ciddi narahatlıq ifadə ediblər. Belə ki, peyvənd başlanılandan bütün peyvəndlərin 90%-ndən əksəriyyəti yüksək və orta gəlirli ölkələrdə cəmləşmiş, az gəlirli ölkələr isə peyvəndə çıxış əldə etməkdən geri qalırlar büro inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrin əlverişli şərtlərlə, bərabər şəkildə və ədalətli peyvəndlə təmin olunmasına çağırıblar. Qoşulmama hərəkəti əlaqələndirici bürosu, həmçinin bütün beynəlxalq təşkilatlar və aidiyyəti tərəfləri peyvəndlərin istehsalı, paylanması və ədalətli şəkildə qiymətləndirilməsində şəffaflığı təmin etməyə çağırıblar. Əlaqələndirici büronun kommunike sənədini qəbul etməsi hazırda dünyanın üzləşdiyi ağır pandemiya ilə mübarizədə Bina halq iqtisaiyyatının səylərinə Azərbaycanın qoşulmama hərəkatı sədrliyinin önəmli töhfəsidir.